Qazımın sahibimiz Nazim bəy dəmir dedi. Xoş gördük Nazim bəy. Xoş gördük. Nazim bəy, ölkədə kadr islahatına münasibətiniz, proses nəyi dəyişəcək? Ümumiyyətlə, kadr islahatları canlı bir mexanizmidir. İstənilən ölkədə zaman-zaman baş verməlidir. Və kadrların eyni yerdə qalması, uzun müddət bir yerdə işləməsi əslində korrupsiya yaradan mexanizmlərdir. Və zaman-zaman, belə deyək, qanun yenilənməsinə, belə tibbi dildə desək, ehtiyac var. Yəni, ona görə bizim ölkədə də son məmurların yer dəyişməsini kadr islahatı kimi təqdim edirlər. Ancaq mən bunu çox ciddi kadr islahatları hesab etməzdim. Çünki 20-25 il işləmiş, 10 illərlə bir yerdə işləmiş adamı götürüb başqa bir dövlət vəzifəsində qoymaq, yəni keyfiyyət dəyişikliyinə gətirib çıxarda bilməz. Bu mənada mən hesab edirəm kadr islahatları mütəmadi olmalıdır və bu mütəmadiliyi də uzun müddətə saxlamaq olmaz. Qonşu ölkələrin təcrübəsindən çıxış etsək, yəni Gürcüstanı mən həmişə bir model olaraq idarə etmənim, bir model olaraq həmişə misal çəkirəm. Gürcüstanda çox ciddi kadr islahatları təqribən 2006-2007-ci illərdə baş vermişdi və xaricdə təhsil almış, hətta xaricdə təhsil almamış, yerdə təhsil almış, yerli fərq etməz harada təhsil alıb, yəni bu ikinci dərəcəli mövzudur. Çünki buna daha çox üstünə getmək, güya xaricdə təhsil almışlar, daha effektiv idarəçilərdir, bu yanlış bir fikirdir. Əslində, ölkənin özü daxilində, daxili potensialını bilmədən, daxili iqtisadiyyatı bilmədən, kənardan gətirib bir mütəxəssisi istənilən bir ölkəyə bir işin başına qoysa, o bacarığı necə olmasından asılı olmayaraq müəyyən bir problemlər yaşaya bilər. Ona görə ölkənin özünün daxilindən həmin kadrlar tapılsa, daha məntiqə uyğundur. Və son aylar dəyişikliklə biz baxdıqda, son illəri hətta belə götürsək, xaricdə oxumuş belə təqdim olunan, ingilis dilində sərbəst danışan belə təqdim olunur adətən yeni kadrların, əslində köhnə kadrlardan betər ictimaiyyətin qınaq hədəfinə gəldiyini biz şahidiyik. Yəni, bu geniş mətbuatda işıqlandırılıb və bəzi kadrların bu və ya digər formada yaltaqlanmaq, yarınlanmaq, bu kimi həvəsləri əslində köhnələri kölgədə qoyub. Mənada kadr islahatına kadrın daha çox bilik və savadından çox, daha çox onun həmin sahənin necə bir strateji irəliləyişə nail olmasına necə gətirib çıxarması önəmlidir. Mən çox təəssüf edirəm ki, bir çox sahələrdə yeni kadrlar hətta belə geriyə addım atıblar və həmin inkişaf baxımından həmin sahələr deyək ki, qənaət bəxş şəraitində deyirlər. İqtisadi sahədə kadr islahatı aparılsa, ilk növbədə hardan başlanmalıdır? Mən hesab edirəm ki, Nazirlər Kabinetinin funksiyaları daha da dəqiqləşdirilməlidir. Yenə də gəlirəm o modelə ki, Gürcüstanda və sivil dünyanın hər bir yerində daxili iqtisadi siyasətə cavab verən Nazirlər Kabineti. Və Nazirlər Kabinetinin tərkibi dedikdə baş nazirin 2 və yaxud 3 müavini. O 2 və yaxud 3 müavin də əslində azad olunmayan vəzifələrdir. Yəni onlar əslində başqa bir nazir postundadır. Onlardan ictimai əsaslarla götürülür nazir müavinləri. Və onlar ayrıca onların bir aparatları yoxdur, strukturları yoxdur. Sadəcə ölkənin inkişaf perspektivinə uyğun olaraq, həmin illərdə, yəni illə olaraq onlar dəyişdirilir. Hər il dəyişdirmək şəklində. Deyək ki, Gürcüstanda bu model çox uzun müddətli işləyir. Baş nazir olur. 17-18 nazirlik başçıları olur, Nazirlər Kabineti dedikdə. Onların da içərisindən 2 nəfəri baş nazirin müavini olaraq təyin edirlər. Onlar koordinasiya funksiyalarını yerinə yetirirlər, qurumlar arası koordinasiya. Bu, Polşada da belədir, bu, Ukraynada da belədir, bu, Qərbi Avropa ölkələrinin hamısında belədir. Yəni, Nazirlər Kabineti dedikdə
bu başa düşülməlidir. Onlar da daxili iqtisadi siyasətə cavabdeh olmalıdırlar. Ancaq bizdə uzun müddət baş nazirin 6 müavini var idi. Hansı ki, hansı işlərlə məşğul olduqları da bəlli deyildi. Onların ayrıca aparatları, həm də bu dövlət xərclərinin səmərəsiz xərcləməyinə gətirib çıxardır, həm də bürokratik əngəllər yaradır. Qərarların qəbulunu gecikdirir. Yəni təsəvvür edin, baş nazir müavininə tapşırmalıdır işi. Baş nazir nazirlərə tapşırmalı. Belə bir zveno, bir zəncir arada artır. Bu mənada bizdə kadr islahatları hardan başlanılmalı sualdır dedikdə mən həmişə bunu demişəm ki, bizim Nazirlər Kabinetinin funksiyaları daha da dəqiqləşdirilməlidir. Eyni zamanda bizdə həm də prezident administrasiyasında baş nazirin və Nazirlər Kabinetinin üzərində bir struktur var. Yəni eyni şöbələr həm də prezident administrasiyasında var və bu da bir-birini təkrarlayan funksiyalardır. O baxımdan mən hesab edirəm ki, prezident administrasiyası bir protokol xidmətinə, bir administrasiya, bir kargüzarlıq səviyyəsinə gətirilməlidir. Və Nazirlər Kabineti belə deyək, daha müstəqil olmalıdır. Son kadr islahatlarında, yəni Nazirlər Kabineti ilə bağlı gözləntilərim mənim çox da böyük deyil. Çünki dediyim kimi, hələ ki, əsas prinsip həll olunmuyub. Yenə də nazir müavinləri, baş nazir müavinləri olaraq qalırlar və onların ayrıca aparatları və strukturları var, xidmətləri var. Hətta belə yeni Nazirlər Kabinetinin yeni strukturunda xidmətləri var. Eyni zamanda prezident administrasiyasından, belə deyək, işdən çıxarılanların avtomatik olaraq, deyək ki, Nazirlər Kabinetinə transferi baş verir. Və Azərbaycanda dediyim kimi bu kadr islahatları müvafiq olaraq bir vəzifə işləmişi başqa bir vəzifəyə göndərmək yaxşı əlamətdir. Ancaq 10 illər sonra yox. Yəni, tez bir zamanda dəyişmək xatirinə, təbii ki, eyni zamanda kadr islahatlarında ən pisi nədir, bir də onu vurğulayım. Kimisə arası bir yerə təyin edirlər, o həmən əvvəlki işdə olduğu adamları həmən öz yanına gətirir. Və köhnə işdə olanların, deyək ki, aparatında 90% işdən azad olunur. Yəni, özləri ərzə yazırlar, işdən gedirlər. Yəni, məcbur edilirlər əslində bu insanlar. Bir icra başçısını başqa bir rayon icra başçısı götürəndə, təbii ki, oradakı insanların hamısı, deyək ki, 20 il, 30 il dövlətə xidmət edilmiş şəxslər işdən kənarlaşdırırlar. Yəni, kadr islahatı özümün komandam var deyə aparılmamalıdır. Həmin adamlar baxmalılar o işdə işləyən adamların qabiliyyətinə, savadına, bacarığına. Onlardan maksimum səmərəli istifadə etməlidirlər. Bu baxımdan mən bu son illər, aylar aparılan kadr islahatlarına belə ikili münasibətim var. Həm çox ciddi pessimistəm, həm də biraz optimistik var ki, heç olmasa bu var. Olmasaydı nə olardı? Yəni, illər boyu bu olub nə olacaq? Yəni, belə problem bundadır. Kadrlar, yəni öz işlərinə cəlb olunmuş şəxslər həmin yeri sanki özəlləşdirilmiş kimi davranırlar. Yəni kimisi tələbə yoldaşını, kimisi sinif yoldaşını, açıq-aşkar öz qohum-əqrəbalarını ətraflarına yığırlar və bu da təbii ki, korrupsiya mexanizmləri yaradır, eyni zamanda sorumluluq azalır. Yəni kimini, nəyi kimlə soruşmaq məsələsi var. Yəni bu dünənə qədər eyni işlə məşğul olan adamlar başqa bir qurumda, bu qurumda da eyni işlə məşğul olacaqlar. Yəni burada dəyişən bir şey olmur. Ona görə köklü islahatlar olmalıdır. Mən hesab edirəm ki, köklü islahatlar olan zaman məmur sahibkarlığı tam ləğv olunmayan qədər, yəni effektiv idarə etmə modelinə biz keçə bilməyəcəyik. Necə fikirləşirsiniz? İqtisadi sahənin özündə islahat aparılmalıdır, yoxsa sahəyə rəhbərlikdən? Bir məsələ var ki, qədimdən deyilən bir söz var. Kadrlar hər şeyi həll edir. Yəni, əslində kadrın özünün öz mənəvi dəyərlərindən, dünya baxışından, dünya görüşündən, savadından çox şey asılıdır. Yəni, biz müxtəlif nazirləri iş başında görmüş adamları və işə qədər görmüş adamları, iş vaxtı görmüş adam, işdən sonra. Yəni, bu adamlar necə transformasiya olunduqlarının biz şahidiyik. Yəni, bizim gözümüzdə
bu kadrların deyək ki, həmin vəzifələrə necə dırnaqarası uyğunlaşması prosesi baş gedir. Baş verir. Bu gün bizə görünən adam təmiz insan, əslində o maliyyə mexanizmləri arasında, yəni getdiyi yerdə belə deyək ki, itib batıb. Yəni bir korrupsiya mexanizmi qurulub. Sanki deyək ki, bunların məqsədi ancaq və ancaq müxtəlif maliyyə mexanizmləri ilə vəsaitlərin mənimsənilməsindən daha çox varlanmağından qabaqlarına məqsəd qoyublar. Yəni, biz bunun dəfələrlə şahidi olmuşuq və bu açıqlamaları təkcə mən yox, ölkə başçısının özü müxtəlif tədbirlərdə dilə gətirir ki, dövlət vəzifələri sizin üçün varlanmaq üçün bir, deyək ki, əsassız hala gəlməməlidir. Dövlət qulluqçularının, o cümlədən yüksək vəzifə daşıyıcılarının təbii ki, maddi təminatı yüksək olmalıdır ki, o sahibkarın, vətəndaşın əlinə baxmasın, rüşvətxorluğa meyilli olmasın, korrupsiya mexanizmləri qurmasın. Ancaq çox təəssüf edirəm ki, Azərbaycanda deyək ki, vəzifə bir növ insanlar üçün öz maddi təminatını yaxşılaşdırmaq anlamına gəlir. Yəni, bir fürsətə çevrilir. Çünki ölkənin, deyək ki, əsas təkən verici qüvvəsi iqtisadi inkişafının dövlət investisiya xərcləridir. Ha, dövlət investisiya xərcləri, deyək ki, astronomik məbləğlərlə ölçülür. Yəni, ildə 7-8 milyard manat dövlət büdcəsinin təqribən yarısına qədəri bəzi hallarda dövlət əsaslı vəsait qoyuluşları. Və bunlar müxtəlif nazirliklər vasitəsilə, tenderlər vasitəsilə həyata keçilib. Araşdıranda görürük ki, həmin tenderləri, həmin nazirlərə, o strukturların rəhbərlərinə yaxın olan şirkətlər udub, adamlar udub. Və bunlar da təbii ki, əsassız varlanmadır, müxtəlif maliyyə mexanizmləri ilə həmin vəsaitlərin mənimsənilməsidir. Bu mənada mən hesab edirəm ki, çox ciddi institusional islahatlar əslində Nazirlər Kabinetindən başlamalıdır və kadrın necə daha deyək ki, yaxşı kadr və yaxud pis kadr olmağından daha çox sistemin daha yaxşı sistem olması vacibdir. Çünki o sistemdə gərək elə sistem qurulsun ki, orada oğurlamaq artıq mümkün olmasın. Yəni, tam şəffaflıq olsun, bu ictimaiyyət onu nəzarət edə bilsin və təbii ki, dövlətin öz nəzarəti olsun. Bu mənada mən çox pessimistəm ki, uzun illər müşahidə etdiyimiz ondan ibarətdir ki, müxtəlif insanlar vəzifədən azad olunduqda, jurnalist araşdırmalarında ortaya çıxan mənzərə odur ki, bu adamın bir neçə milyard manat və yaxud dollar əmlakı, pulu, vəsaiti var. Və bunların bir çox hissəsi xaricə çıxarılmış vəsaitlərdir və xarici ölkələrin iqtisadiyyatına xidmət edir. Bu mənada ölkənin bu sahəsində də rəqabətli mühit yoxdur. Və vəzifəyə təyin olunanların bir çoxunun deyək, tərcümək halına siz baxdıqda görürsünüz ki, bunlar kimlərinsə qohumlarıdır. Yenə də həmin etap davam edir. Yəni, gəncləşmə var, istinad nöqtələri var. Ancaq yenə də baxırıq ki, bu adamlar kimlərdir. Yəni, jurnalist araşdırmalar onu sübut edir. Bizim deməyimizə bir o qədər də ehtiyac qalmır. Onu deyim ki, bayaq keyfiyyət göstəricilərinə gətirib çıxaran inkişafın olmasını biz təəssüf edirəm ki, çox az görürük. Düzdür, onu da etiraf edək ki, tikinti quruculuq halları ilə bağlı kifayət qədər müsbət addımlar var, yəni gözə çarpacaq dərəcədə. Bu da bayaq qeyd etdiyim kimi, dövlət əsaslı vəsait qoyuluşu hesabladır. Yəni, dövlətin büdcəsindən vəsait götürülür. Deyək ki, dövlət neft fondundan vəsaitlər transfer olunur dövlət büdcəsinə. Onların da bir böyük həcmi mənimsənilir və bir hissəsi, deyək ki, yolların çəkilişinə, binaların tikilişinə, maddi nemətlərin, deyək ki, yaranmasına səbəb olur. Yəni, bu keyfiyyət dəyişikliyi deyil. Bu, əslində, bu görüntüdür. Və bu, bütün regionlarda mövcuddur, Bakıda da mövcuddur.
Tikinti quruculuq adı altında təbii ki, maddi texniki bazanın yenilənməsi var. Bu göz qabağındadır. Ancaq burada insanların nə dərəcədə bu kəmiyyət göstəricilərindən daha keyfiyyət göstəricilərinin nə zaman keçməsi məlum deyil. Yəni bu mənada mən hesab edirəm ki, irəliləyiş bəzi yerlərdə var. Ancaq faktor əsas olaraq insan amili olan faktor öndə deyil. İnsanların ölkədən miqrasiya etməsi, iqtisadi miqrasiya etməsi, xarici ölkələrə getməsi bunun bariz nümunəsidir. Yəni ölkədə vəziyyət keyfiyyət baxımından daha yüksəlibsə, insanlar nə daha yaxşı yerə yaxşı şəraitdə yaşamağa getməyə üstünlük verməlidirlər. Bu mənada iqtisadi miqrasiya regionlarda niyə Bakıya daha çox insanlar üst tuturlar? Niyə Bakı ətrafında qanunsuz hesab olunan 100 minlərlə evlər tikilir? Yəni bu həmin o keyfiyyət göstəricisinin olmamasıdır. Və yaxud niyə Azərbaycanda müxtəlif sahələrdə ehtiyac olunan Azərbaycan iqtisadiyyatının aparıcı şirkəti olan Sokar şirkəti niyə xarici ölkələrdə müxtəlif böyük investisiya layihələrini vəsait yatızdırır? Yəni bu sual doğurur vətəndaşda. Bəsit dillə desək, niyə bizdə avro dizel, normal avro dizel və yaxud yüksək oktanlı benzin istehsal olunmur, idxal olunur və yaxud niyə bu xaricdə, hətta qonşu Türkiyədə belə, o qardaş ölkə də olsa, hər qardaşın özünün bizim milli maraqlarımız təbii ki, Türkiyədən daha önəmli olmalıdır. Qardaşımız da öz yerində, ancaq bu zavod niyə Azərbaycanda rekonstruksiya olunmadı bu 20 illər ərzində? Niyə biz bu məhsulları xaricdən, təsəvvür edin, bizim xam malı gedir xaricə, məhsul istehsal olunur, sonra məhsuldan biz yararlanmaq məcburiyyətində, özü də bahalı. Yəni bu mənada iqtisadiyyatdan dediyim kimi neft sektoru bizdə daha önəm daşıyıb, daşımaqda da davam edir. Ancaq özəl sektor inkişaf etmir. Və biz bunu ölkədə yaradılan əlavə dəyərdə də görürük. Yəni ölkədə yaradılan əlavə dəyər vergisi azalmaqda davam edib 5 il ərzində. Ancaq ölkəyə idxal olunan əlavə dəyər vergisi gömrük vasitəsini artır. Yəni bu onun göstəricisidir. Bizim iqtisadiyyat daha çox xarici amillərin hesabına dəyişikliyə məruz qalıb və biz vətəndaşlar daha çox ödədiyimiz vergilər şəklində həmin vəsaitlər xaricə gedir. Yəni biz öz daxilimizdə istehsalımızı stimullaşdıra bilməmişik. Bunun da müxtəlif səbəbləri var, dediyim kimi məmur sahibkarlığıdır, inisarçılıqdır, rüşvətxorluq, korrupsiyadır. Bu məsələlər, bu problemlər həll olunmadıqca belə anormal situasiya davam edəcək. Bizim əsas olaraq iqtisadi gücümüz, bilirsiniz, neft amilidir. Neftdən gələn gəlirlər hələ də çox təəssüf ki, büdcənin əhəmiyyətli bir hissəsini təşkil edir. Deyim ki, 2020-ci ilin dövlət büdcəsinin 47,5%, təqribən yarısına qədəri dövlət neft fondundan birbaşa transferlərdir. Yəni, bu bizim yaratmadığımız gəlirlərdir. Müqayisə üçün deyim ki, Gürcüstanın dövlət büdcəsinin gəlirlərinin 90%-dən yuxarısı ardıcıl olaraq vergilər hesabına formalaşır. Yəni iqtisadi gücümüz təbii ki, neft amilidir. Ancaq uzun müddətdir hökumət bəyan edir ki, biz bu iqtisadi qüdrətimizi, neft qüdrətimizi bizim əzəli problemlərimizdən olan insanın daha da normallaşması üçün, insan həyatının daha da rifahının daha da yüksəlməsinə yönəltməliyik. Eyni zamanda bizim torpaqlarımız işğal altındadır. Bu işğal faktor aradan qalxmayıb. Ancaq bu neft gəlirlərinə, əsrin müqaviləsinə, belə deyək ki, bizim vətəndaşlarımızın ümidləri çox idi. Çox təəssüf ki, o ümidlər özünü doğrultmur. Bunun da səbəbi dediyim kimi korrupsiyadır, rüşvətxorluqdur, məmur sahibkarlığıdır, inisarçılıqdır. Və bu neqativ hallar bizim iqtisadi qüdrətimizi deyək ki, bu qarşımızda ölkə olaraq, vətəndaşlar olaraq, dövlət olaraq qarşımızda olan maneələri aşmağa imkan vermir. Yəni biz nə qədər də çox neft istehsal etmiş olsaq, nə qədər də çox neft satmış olsaq, nə qədər də qaz çıxarmış olsaq, yenə də bizim ümumi daxili məhsulun adam başına düşən
hissəsi yenə də qonşu ölkələrdən fərqlənmir, az fərqlənir. Və orta aylıq əmək haqqı olsun, işdə çalışanlar olsun, deyək ki, muzlu əməklə çalışanların 1 milyon 600 min nəfərdir, ancaq ölkədə faktiki elan olunur ki, işsizlik 5%-dir, ancaq bu işsizlik 5%-dirsə niyə bu qədər dövlət büdcəsinə vəsait yığılmır, vergilər niyə az toplanır? Yəni, çox ciddi proporsional, deyək ki, bir problem var. Yəni, həm vergilər arasında, həm yəni, ölkədə nə qədər vətəndaş zəngindirsə, bir o qədər ölkə zəngindir. Yəni, bu sadə bir formuladır. Bu proporsiya pozulub. Biz vətəndaşların gəlir vergisinə baxdıqda biz görürük ki, bu qonşu ölkələrdən daha aşağıdır. Yəni, onda biz vətəndaş nə qədər çox qazanırsa, bir o qədər çox vergi ödəyəcək. Vətəndaşın çox qazanılması üçün onun iqtisadi fəaliyyətini stimullaşdırmaq lazımdır. İqtisadi fəaliyyət o vaxt stimullaşır ki, rəqabətli iqtisadiyyat olur və insarçılıq olmur. Məmur o zaman dövlətə xidmət edir ki, onun deyək ki, digər yerlərdən gəlirləri azdır. Yəni, dövlət qulluğunda çalışmaq onun üçün həvəs olmalıdır. Ancaq bizdə çox təəssüf edirəm ki, bunların kökündə duran problem həmin o negativ hallardır. Mən hesab edirəm ki, bizim kimi iqtisadiyyatda, yəni əsas olaraq bir və yaxud bir neçə məhsuldan, yəni ixrac potensialı olan məhsullardan gedir söhbət. Aslı olan zaman həmişə bizim üzərimizdə bir kabus kimi bu devalvasiya olacaq. Bir damokl qılıncı kimi. Çünki ixracın təqribən 93%-i, 94%-i bəzi hallarda daha çox, daha az. Əslində, neft, karbohidrogen ehtiyacı, neft və qazdan asılı. Və neft-qaz amili, bilirsiniz, geosiyasətdə önəmli rol oynayır və bu daha çox başqa ölkələrin iqtisadiyyatı ilə bağlıdır. Yəni, bizim neftimizə tələbat azalacaqsa, bizim gəlirlərimiz təbii ki, azalacaq və azaldıqca ölkədən çıxan valyuta, əgər ölkəyə gələn valyutanı üstələyəcəksə, onda devalvasiya baş verəcək. Son bir neçə gün ərzində müxtəlif rəqəmlər gəlir, özəl bankların xarici borclarının artması ilə bağlı və bilirsiniz, il başı insanlar daha çox xaricə istirahətə getməyə üstünlük verirlər, dollar olan tələbat artır. Bu, normal vəziyyətdə olduqda, indiki yəni, tədiyə balansına biz baxdıqda görürük ki, ölkəyə gələn valyuta daha çoxdur, o da neftin hesabınadır, nəinki çıxan valyuta. Arada profisit var, təqribən 2 milyarda yaxın. Ancaq bu 2 milyard önəmli deyil. Yəni, bizim neftimizin qiyməti 45 dollara qədər düşmüş olsa, əmin ola bilərsiniz ki, devalvasiya həmin an baş verə bilər. Ona görə hökumət, dediyim kimi, neftə arxayın olmamalıdır. Karbohidrogen ehtiyatlarına arxayın olmamalıdır. Hökumət daha çox yeni iş yerlərinin açılması üçün sahibkarları təşviq eləməlidir. Sahibkarların əlini qolunu açmalıdırlar. Dediyim, yenə də gəlirik məmur sahibkarlığına, yenə gəlirik rüşvətxorluğa, korrupsiyaya, məmur özbaşınalığa. Bunlar olan zaman təbii ki, iqtisadi fəaliyyət olmayacaq. Azərbaycanda kapital axını hələ də var. Azərbaycandan daha iqtisadi mənada stabil ölkələr var ki, vergi güzəştləri var. Daha çox icazələrin alınmasında sahibkarlıq üçün önəmli faktorlardan biri də budur. Biznesə başlamaq aşağı-yuxarı Azərbaycanda duyuq biznes deyilən bir məfhum var. O müsbət olsa da, yəni dözümlü olsa da, ancaq biznes inkişaf etmək üçün Azərbaycanda şərait qonşu ölkələrdən daha pisdir. O mənada buradan biznes axını yenə də var. Və əslində biznes axınınla yaranan məmur sahibkarlığı, məmur bir yerdə müvəqqəti özünü hiss edir və əmin olur ki, o verilmiş fürsətlərdən, yaradılmış dırnaqarası fürsətlərdən maksimum yararlanmalıdır. Bu vəsaitləri xaricə çıxarmalıdır. Ona görə kapital axınını, devalvasiyanı şərtləşdirən əsas məqamlardan biri də məmur sahibkarlığıdır. Və bu nə qədər ki baş verəcək, davam edəcək, bir o qədər də bizim bu devalvasiya təhlükəmiz var. Mərkəzi bankın sədri tez-tez üzən məzənnədən danışır. Ümumiyyətlə bu terminin arxasında hansı iqtisadi maraqlar dayanır? Termin nəyi özündə ehtiva edir? Mən hesab edirəm ki, bizdə üzən məzənnə yoxdur. Ümumiyyətlə, valyuta kursu heç vaxt Azərbaycanda
bazar iqtisadiyyatının tələblərinə uyğun müəyyən olunmur. Və təsəvvür edin ki, bir neçə ildir, təqribən 5 ilə yaxındır artıq, 4 ildən biraz artıq vaxtdır ki, biz o devalvasiyanın şokunu yaşadıq. Ondan sonra həmin 1 dollar 70 sent elə qalır. Yəni 1 manat 70 qəpik 1 dolların qiyməti olaraq. Və biz də Mərkəzi Bank və digər qurumların rəhbərləri elan edir ki, biz bu məzənnəni bazar müəyyən edilir. Yəni nə aşağı, nə yuxarı bazar müəyyən edilir. Əvvəllər də devalvasiyaya qədər 78 qəpik idisə dollar, yenə də uzun müddət bu davam edirdi. Çünki o zaman daha çox ölkəyə, daha çox valyuta gəlirdi. Bu mənada bizim bazarın, yəni iqtisadi bazarın və maliyyə bazarının valyuta kursu ancaq və ancaq neftin qiymətinə bağlıdır. Neftdən gələn gəlirlər çoxdursa, deməli, bizim manatımız möhkəmlənə ehtimalı var. Neftdən gələn gəlir azalırsa, deməli, bizim manatın ucuzlaşması ehtimalı var. Baxımdan, Mərkəzi Bankın üzən məzənnə və yaxud tam üzən məzənnə bu məhfulları mən qəbul etmirəm. Çünki valyutanın kursu banklar arası birjada müəyyən olunmalıdır. Bu birjalar bizdə formal olaraq işləyir və valyutanın kursunu müəyyən edən Mərkəzi Bankdır və Mərkəzi Bank onu inzibati yolla müəyyən edir. Və adını qoyur müxtəlif vaxtlarda tam üzən məzənnə, ya üzən məzənnə və yaxud inzibati məzənnə. Yəni, bunların heç biri mahiyyət etibarilə vəziyyəti dəyişmir. Ona görə, əslində, vətəndaşlar üçün mən hesab edirəm ki, kursun sabit qalması daha vacibdir. Ancaq bir iqtisadçı kimi də onun tərəfdarıyam ki, bazar bunu müəyyən edilsin. Ancaq o bazar ki, bizdə qapalı bazardır, o bazar ki, bizdə, deyək ki, monopoliyadır, bu bazarda bir neçə oyunçu və bir çox şok effekti yarada bilərlər. Yəni, iqtisadi oyunçulardan gedir söhbət. Onlar kursu öz istədikləri kimi müəyyən edə bilərlər. Çünki əsas kapitalların təmərküzləşməsi, yəni bir neçə əldə toplanması Azərbaycanda çox sürətlə baş verib və deyək ki, həmin banklarda müxtəlif həmin qurumlara məxsusdur. Onlar onu müəyyən edə, çox rahatlıqla müəyyən edə bilirlər. Yəni, iqtisadi deyək ki, belə şaxələnmə Azərbaycanda həm də maliyyə sektorunda olmadığına görə bu kursun bazar münasibətlərinlə bazar tənzimlənməsinin olunulması əslində sonda vətəndaşa daha çox ziyan vurur. Bunun biz şahidi olduq keçən devalvasiyada. O zaman yer gəlmişkən deyim ki, həmin ilin tədiyə balansına görə Azərbaycanda gələn valyuta, çıxan valyutadan təqribən 8 milyard dollardan çox idi. Yəni, məntiqlə manat möhkəmlənməli idi, ancaq hökumət onu ucuzlaşdırdı. Yəni, bu qərar bir daha inzibati yolla qəbul olunduğu artıq hamıya məlum oldu. İqtisadi islahatlar, işsizlik ləğv olunur, sosial şərait yaxşılaşır, hökumətin bəyanatları. Reallıq nədir? Valla, bir onu deyim ki, bizim qonşu ölkələrdə statistik məlumatlar açıqlananda biz görürük ki, işsizlik deyək ki, qonşu Türkiyədə gənclər arasında 26%-dən yuxarıdır. Və yaxud ümumi işsizlik 15%-dir. Və yaxud İsveçrədə ən sabit ölkələrindən biri işsizlik faizi 8%-dir. Amerikada bu 12-13%-dir. Almaniyada bir qədər aşağıdır. Yəni, bütün normal sivil dünyaya biz baxdıqda görürük ki, işsizliklə bağlı olan rəqəmlər Azərbaycanda ancaq və ancaq səmimi gülüş doğurur ki, 5%-dən aşağı işsizlik ola bilirmi? Və keçən ilki statistikadan bu il biraz işsizlərin sayını təqribən 2 dəfə artırıblar. Yenə də qeydə alınan işsizləri nəzərdə tuturam. Əvvəllər 38-40 min civarında rəsmi işsizlər qeydə alınırdı. Deyək ki, hər rayona belə bölmüşdülər. Burada 10 nəfər işsiz və yaxud bu rəqəmləri siz bilirsiniz, mətbuatda açıqlanır. O rəqəmlərdə ancaq təbəssüm biz görürük. Və işsizliklə bağlı
dediyim kimi Azərbaycanda gənclər arasında işsizlik çox yüksəkdir, bəlkə də 50%-dən yuxarıdır. Ümumi işsizlik də çox yüksəkdir. Bunu bizim vergi rəqəmlərini, vergidən toplanan vəsaitləri biz analiz edəndə görürük. Çünki əgər vətəndaşlar işdən təmin olunubsa, bunların ödədikləri vergilər hanı? Və yaxud sığorta olanlar bu qədərdirsə, onların ödədiyi orta ailə əmək haqqından elan olunur ki, bu il 585 manat idi, gələn il proqnozlaşdırır 717 manat. Yəni, biz bunları analiz edəndə biz görürük ki, çox ciddi yanlışlıqlar var. Yəni, bu ya PR kampaniyalı rəqəmlərdir, yəni belə ölkədə vəziyyəti yaxşı göstərmək üçün atılan, ortalığa atılmış rəqəmlərdir, arxasında onun normal, real iqtisadiyyat durmur. Ya da ki başqa bir şey. Bizim başa düşəcəyimiz dildə, yəni deyək ki, ölkədə iqtisadi inkişaf varsa, mən qeyd edirəm, niyə əlavə dəyər vergisi ciddi artımı yoxdur? Ölkədə iş yerləri çoxdursa, bu qədər açılıbsa, niyə o iş yerlərindən toplanan fiziki şəxslərin gəlir vergisi olsun və yaxud şirkətlərin mənfəət vergisi olsun, bu niyə artmır? Və yaxud dövlət büdcəsindən olan transferlər niyə azalmır? Yəni, və yaxud daha bəsiti, niyə sosial müdafiə fonduna ilbəil dövlət büdcəsindən transferlər artır? Yəni, təqribən 15 il bundan qabaq 275 milyon idisə, indi 1 milyard yarımı keçir. Yəni, bu niyə artır? İlbəil artır. Yəni, bu o deməkdir ki, bu rəqəmlərlə bağlı ciddi bizim şübhələrimiz var və burada ölkədə əgər bu qədər iş varsa, bu qədər iş yerləri açılıbsa, onda idxalımız azalmalı idi. Ancaq idxal artır hər il. Deməli, biz daha çox xarici ölkələrin məhsullarından daha çox istifadə etməyə məcbur oluruq. Bu da ölkədən valyuta çıxışını şərtləndirir. Çünki ölkəyə həmin mallar gətirən fiziki və hüquqi şəxslər onu valyuta ilə ödəməlidirlər, onun dəyərini. Bunlar da təbii ki, bu valyutanı daxili bazardan alırlar. Bu da iqtisadiyyat əlavə bir təzyiq yaradır. Bu mənada iqtisadiyyatda hamısı heç bir rəqəm itmir. Sadəcə o rəqəmləri kompleks analiz etdikdə biz görürük ki, çox ciddi yanlışlıqlar var. Və hökumət də bu iqtisadi rəqəmlər doğru olmadığına görə onların üzərindən proqnoz qurduqda o proqnozlu gəlib yerinə yetirilmir. Və bizim də iqtisadi artımımız bizi daha da sürətlə inkişaf etməyə zəmin yaratmır. Yəni, biz varlı ölkə olaraq görünə bilərik, deyək ki, xaricdə bu qədər valyuta ehtiyatlarımız var, ancaq ölkənin daxilində pul çox bahadır. O puldan, deyək ki, pul bahadır dedikdə kredit faizlərini nəzərdə tuturam. Vətəndaşlar istehlak krediti olaraq 30%-lə kredit alırlarsa, biznes 15-20%-lə kredit götürürsə illik, yəni bunlar hansı ölkələrdə kredi faizləri 2%, 3%-dir. Yəni, belə bu məntiqlə mən hesab edirəm ki, Azərbaycan hökuməti daha çox mobil bir quruma çevrilməlidir və müxtəlif institusional islahatlar, təbii kadr islahatlarına davam olunmalıdır və doğru dürüst statistika aparmalıdır. Biz açıq elan eləməliyik ki, biz iqtisadiyyatımızın belə deyək ki, xəstəliyini bilmək üçün, normal diaqnoz qoymaq üçün normal rəqəmlər olmalıdır. Əgər bu normal rəqəmlər yoxdursa, biz iqtisadiyyatımıza həmişə səhv diaqnoz qoyacaq. Səhv diaqnoz əsasında da aparılan müalicə deyək ki, effektiv olmayacaq. Ona görə iqtisadiyyatın əsas şərti doğru düzgün statistikanın olmasıdır. Ancaq bu statistikanın problemi onda deyil ki, statistika komitəsi düzgün rəqəm vermir. Bu ondadır ki, həmin o dediyimiz kadrlar müxtəlif sahələrə rəhbərlik edənlər, müxtəlif regionlara rəhbərlik edənlər, onlar öz işlərini yaxşı göstərmək üçün o statistikaya belə dırnaqarası əl gəzdirirlər və öz işlərini, öz rayonunda olan, öz sahəsində olan vəziyyəti daha müsbət göstərmək üçün yalan statistika tərtib edirlər. Dövlət Statistika Komitəsinin də işi o statistikanı ümumiləşdirib təqdim etməkdir. Və burada problemlər yaşanır. Yəni, biz deyirik ki, bu qədər əkin sahələrimiz var, bu qədər taxıl əkirik, ancaq yenə də taxıl idxal edirik. Biz deyirik, bu qədər məhsul istehsal olunub ölkədə,
istehlayımıza baxırıq, baxırıq görürük ki, onun yarısının çoxu xaricdən gəlmiş məhsullardır. Mənə də iqtisadiyyatla məşğul olan adamlar deyək ki, PR kampaniyayla məşğul olmamalılar. Doğru dürüst Nazirlər Kabineti dediyim kimi formalaşmalıdır. Onun strukturları normal iş aparmalıdırlar və əsas olaraq iqtisadi fəaliyyətdə real sahibkarlığa dəstək olmalıdır dövlət. Suallarınız bitdi. Çox sağ olun. Təşəkkür edirəm.